Ötən gündən Kəraranda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Rayonun Talışlı kəndi ərazisində VAZ 2107 markalı avtomobil idarə etmədən çıxaraq elektrik dirəyinə çırpılıb. Zərbənin təsirindən avtomobildə sərnişin qismində olan sürücünün oğlu, Ləş kənd sakini 2012-ci il təvəllüdlü Murad Əliyev aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Qeyd edək ki, Murad Əliyev Lənkəran şəhər 8 nömrəli tam orta məktəbin 6-cı sinif şagirdi olub. Gəncədə yol nəqliyyat hadisəsi baş verib. Hərəkətdə olan avtomobil yolu qarşı tərəfə keçmək istəyən 1962-ci il təvəllüdlü Aybəniz Rəhimovanı vurub. Piyada xəstəxanaya yerləşdirilib, vəziyyətinin ağır olduğu bildirilir. Faqla bağlı araşdırma aparılır.